Həyat yoldaşınızın hansısa bir xanımla münasibəti vardı mı? Siz bunu bilirdiniz mi? Bilirdim, bilirəm. Bilirsin. Kimlə münasibəti vardı? Belə efirə demək istəmirəm də. Valla, sən deməyəcəksən, mən deyəcəm onsuz da. Çünki gələn zəng onsuz da onunla bağlıdır. Boşanmışsan, nə var ki burada? Boşanmamış ondan var idi alaqası. Ona görə məni döyürdü. Keçmək görə boşanmışsan. O qadının yanındadır, həqiqətən çox məhz olar. Yox, o qadının yanında, onun yanına gedirdi, indi daha getmir. İndi Mehdi'nin yanına gedir. Uşağı onun yanına qoymuş ola bilər mi? Hər gün, yox. Xanım, kim idi bu qadın? Mən demək istəmirəm. Niyə? Niyə belə qorxmuram? Çünki eyb... Yox, qorxmuram. Mən onu araşdırmışam da... Anadır problem var, demirəm. Sənlə evli ola-ola gəlib döyüb, başqa qadına səni sevirəm deyib. O kişini utandırmaq lazımdır. Kimdirsə tanıdığımız insandı. Qardaşının arvadıdır. Qardaşı sağ olan arvadıdır. Əlaqə saxlayırdı. Mən nəsə tanıdığımız insandı ki, siz demək istəmirsiniz. Ona görə məni döyürdü ki, çıx evdən, onu alıram. Allah Allah, sənin... Ağzından çıxan hər kəlmə alovdur. Bizə əslində bu barədə yığıb dedilər. Mən dedim, özü desin görüm, doğrudur. Demək ki, doğruymuş. Anası da bir hamı. Heç nə bağlı qalmır, heç nə. Lalə xanım, dünənləri mən oturub sizin verilişə baxırdım bu ailə haqqında. Gəlir əmin ora, Vahid müəllim. Və indi də Təranə xanım dedi, çox maraqlıdır. Beynimdən nə keçdi? Siz görərdiniz mənə nə zülümlər elədi o, nə zülümlər. Sizin qardaşınızın yoxsa... Öz qardaşınız. Öz qardaşınız. Tamam, tamam. Özü, tamam. Qardaşınız var, əmlərdə. Qardaşı kənddədir, ha, yaşayır.